Hazırkı geosiyasi vəziyyətə baxanda aydın olur ki, 2-ci Qarabağ müharibəsinin mütləq qalibi Azərbaycan və Azərbaycan prezidentidir. Xəbər veririk ki, bu fikirləri İsrail diplomatı, Nativ xüsusi xidmətin keçmiş rəhbəri Yakov Kedmi YouTube-da yayımlanan Salovyov Live verilişində söyləyib. O deyib ki, Azərbaycan prezidenti bütün məqsədlərinə çatıb, Ermənlərin işğalı altında olan torpaqları azad edib. Yakov Kedminin fikrincə növbəti danışıqlarda Dağlıq Qarabağın statusu Ermənistanın xeyrinə dəyişməyəcək. Boşboğaz və məsuliyyətsiz Ermənlərin indiki ruscvacı məğlubiyyətindən əvvəl Azərbaycanla razılığa gəlmək və Ermənistan sərhədlərində qalmaq imkanı var idi, deyə o vurğulayıb. Aparıcı Vladimir Salavyov həm söhbətini dəstəkləyərək Azərbaycan prezidenti cənab İlhaməliyevin Paşinyanla bilavasitə qarşıdurmada mütləq qalib olduğunu etiraf edib. O Paşinyanı məhv etdi. Paşinyan naməlum səbəbdən Şuşada rəqslər təşkil etmiş, bacarıqsız rəqqas Əliyev isə peşəkar prezidentdir. Yakov Kelmi qeyd edib ki, Azərbaycan prezidentini həm təhsilinə, həm təcrübəsinə, həm də dövlətçilik təfəkkürünə görə başqaları ilə müqayisə etmək olmaz. İsrail güc strukturlarının sabiq nümayəndəsi deyib, Əliyev Azərbaycan tarixində hələ heç kimin etmədiyini etdi. O öz qüvvəsi ilə Azərbaycanın milli problemlərindən birini həll etdi. Azərbaycanı həm beynəlxalq, həm də milli baxımdan möhkəmləndirdi. O təsdiq etdi ki, Azərbaycan hakimiyyəti xalqın maraqlarına xidmət edir. Dağlıq Qarabağda Ermənlərə qarşı Azərbaycan ordusunun tərkibində əcnəbilərin vuruşduğunu iddia edənlərə cavabında Yakub Kelmi sual edib: "Siz bir türk əsgərinin və ya Suriyalının cəsədini tapmısınız? Bir nəfər də olsun qeyri-azərbaycanlının meyidinini tapmısınız? Salabiyovun 3 Suriyalı əsir dindirilib" iddiasına cavab olaraq o 3 Suriyalı Ermənlərə qalib gəlib, sualını verib və deyib: Azərbaycan ordusu qalib gəlib, çünki onun döyüş qabiliyyəti, ciddi əməliyyatlar həyata keçirmək bacarığı yüksək səviyyədə idi.